Hər kəsin axşamı xeyir olsun. Özümə borc bildim bu resepti sizinlə paylaşmağa. Bir valideyn olaraq hamınıza tövsiyə edirəm. Əgər uşağınız öskürürsə, bu resept sizin xilasınız olacaq. Necə ki, bizim xilasımız oldu. Gecə səhərə qədər uşaq yatmayıb öskürəkdən və növbəti gecə yenə həmin öskürək pristopu tutanda biz bu resepti hazırladıq və ondan sonra bizim uşağımız da yatdı və biz də yatdıq. Bütün sinədə olan soyuq dəyməni çəkir, tərkibində olan xardal tozu, bal və bu qarışımdan sizin uşağınız 2-3 gün ərzində tamamilə sağalmış olur. Təbii ki, başqa köməkliklər də etməlisiniz, siroplar içirməlisiniz, amma bu qarışım bir möcüzədir. Resepti belədir. 1 xörək qaşığı xardal tozu, 1 xörək qaşığı duru yağ, rafinə olunmuş, 1 xörək qaşığı təbii bal, duru bal, mütləqdir ki, təbii bal olsun və 3 xörək qaşığı un əlavə edirsiniz. Biraz da mən su əlavə elədim və belə bir bizdə çörəkçə kimi deyək, bir şey alındı. Həmin biz qarışımı mardanın üstünə hər iki tərəfli büküb və pinqvin salafan üstünə qoyuruq və uşağın sinəsinin üstünə qoyuruq. Çalışın ki, ürək tərəfinə düşməsin, ancaq sinə tərəfinə düşsün. Uşaqlarınızı qoruyun, Allah şəfa versin.